göstereceğim de sizce insan diyorsa bir köstan sesini. İnsan, insan da elbette. Mimar dözü. Çoxlu əsərlər də var hətta. Keçmişdə tanınmış memar olub. Güclü memar olub, tanınmış şəxsiyyət olub. Onun adına Memar Əcəmi stansiyası yaradı. Məncə insandır. 11-ci, 12-ci əsrdə yaşamış, yəni memar olub. Azərbaycanda onun bir sıra yəni tikililəri indi də qalır tarixi abidə kimi. Azərbaycanın görkəmli memarlarından biridir. Memar Əcəmi stansiyası var, yəni metro stansiyası işlədirik, amma şəxsi onun adına verilibdi. Memarlıqla məşğul olan insan. Memar Əcəmi Əbubəkir Memar Əcəmi 12-ci əsrdə yaşayıbdı. Azərbaycanın nəinki Azərbaycanın yaxın və orta şərqin ən məşhur memarlarından biri olubdu 12-ci əsrdə. Bilirəm ki, dövrünün yaxşı heykəltaraşı olubdu. Dahi memarımız Memar Əcəminin şərəfinə verilmiş bir yerdir.